Salam dəyərli izləyicilərim. Yenidən xoş gəldiniz. 2020-2021-ci tədris ilində hər birinizə uğurlar arzuluyorum. İnşallah ki, yüksək çalışma nəticəsində hər bir şagird öz arzusuna çatar. Demək, şagirdlər 11-ci sinif, buraxılış imtahanına hazırlaşanlar üçün Cüvvən nəşriyyatına aid olan riyaziyyatdan belə bir test toplusundan izah edəcəm sizə. Başlayırıq. İlk Mövzudan, natural ədədlər mövzusundan yenidən hər birinizə uğurlar arzulayıram. Diqqətlə qulaq asın ki, bütün mövzuları, bütün izah etdiklərimi dərindən başa düşəsiniz. Demək uşaqlar, mövzunun izahına başlamazdan əvvəl bizi natural ədədlər mövsündə hansı anlayışlar gözləyir, hansı qaydalar var, hansı düsturlardan istifadə eləyəcəyik, onları sizə yadınıza salım. Yəqin ki, bilirsiniz, bir daha Ə, xatırladım sizə ki, mövzunun izahında rahat olsun. Demə, uşaqlar, natural ədədlər bilirik. E, sayma zamanı istifadə etdiyimiz ədədlər natural ədədlərdir. Başlayır 1-dən və gedir sonsuz olaraq müsbət sonsuzluğa qədər. Və bunu N böyük N hərfi ilə işarə edirlər. Natural ədədlər çoxluq gördüyümüz kimi necə çoxluq oldu? sonsuz çoxluq oldu. Ən kiçiy natural ədəd 1, ən böyük natural ədəd isə təyin olunmayıb. Natural ədədlər yaranıbdır 0-dan 9-a qədər olan rəqəmlərdən. Yəni bax bu 10 rəqəminin köməyi ilə biz bütün natural ədədləri yaza bilərik. Ona görə də bizim işlətdiyimiz say sistemi, uşaqlar, onluq say sistemi adlanır on rəqəmlərin istifadə olunduğuna görə. Deməli, bunların hər biri rəqəmdir. 1-dən 9-a qədər natural ədəddir, 0 isə tam ədəddir. Və bunun davamı olaraq natural ədədlər başlayır 1 2 3 4 5 9 10 11. Məsələn, şagirdlər bəzən çaşdırırlar. Deyirlər ki, natural ədədlər 9-a qədərdir, onlar rəqəmlərdir. Aydındırmı? Yəni bu çox sadə bir primitiv izah nəvi idi ki, yəni mən sizə çatdırdım ki, çaşdırmayın uşaqlar. Ən kiçik natural ədəd deyəndə 1 götürürsüz, heç vaxt 0 götürməyin. 0 ən kiçik rəqəmdir. Ən böyük natural ədəd deyirsiz ki, təyin olunmuyor, lakin ən böyük rəqəm 9-dur. Və sonra başlayırıq ən kiçik 2 rəqəmlidir də, məsələn 10-dur. Ən böyük 2 rəqəmlidə də 99-dur. Ən kiçik üç rəqəmli ədəd 100, ən böyük üç rəqəmli də 999. Rəqəmlərin müxtəlifdədiyi də isə biz başlayırıq 1 0 sonra 2-ni yazırıq. Yəni ən kiçik üç rəqəmli ədəd 102, ən böyük üç rəqəmli ədədi isə 987-dir. Və bu şəkildə 4 rəqəmli desəm 1023, bu 9876 kimi bu prosesi davam etdirməyə olar. Natural ədədlər uşaqlar yaranır Yəni bildiyimiz kimi rəqəmlərdən çox rəqəmli natural ədədləri asan oxumaq üçün, yəni asan oxumaq üçün sağdan sola doğru üç-üç olmaqla siniflərə ayırırlar. Məsələn belə bir ədəd yazaq. Demək bunu mən özüm asan olsun deyə bir balaca ayırmışam. 3-3 və bu şəkildə. Buna deyirlər təkriklər sinifi dəsilər sinfi. Sonra minliklər sinfi. milyonluqlar sinfi. milyardlıqlar sinfi. Və s. beləliklə bunu davam etdirmək olar və bildiyimiz kimi hər bir sinifin uşaqlar özü də öz növbəsində üç mərtəbiyə ayrılıb. Gördüyünüz kimi baxın, hər sinifdə neçə mərtəbə var? Üç mərtəbə var. Və bu siniflərdə birinci olur həmişə təkliklər mərtəbəsi, onluqlar, yüzlüklər. Sonra minliklər sinifində də yenə təkliklər var, onluqlar var, yüzlüklər var, lakin bu minliklər sinifinə aid olduğuna görə bunu deyirlər təkmillik, on minlik, yəni tək sözün deməyə də bilərəm. Minlik, on minlik, 100 minlik, milyonluq, 10 milyonluq, 100 milyonluq, milyardlıq, yəni burada 10 milyardlıq, 100 milyardlıq yoxdur. Olsaydı, onu da yaza bilərdik. Yəni deyə də bilərik. Həmçinin çox rəqəmli ə, natural ədədləri necə müqayisə edirlər uşaqlar? Məsələn, iki natural ədəd yazaq bura, çox rəqəmli. Onların məlumdur ki, hansının daxilində rəqəm sayı çoxdur, o ədəd o birsindən böyük olacaq. Yəni gördüyünüz kimi bu altı rəqəmlidir uşaqlar, bu beş rəqəmlidir. Bunda rəqəm çox olduğuna görə, yəni bu uşaqlar 573168-dir, bu isə 79654-dür. Yəni bunun minliyi, bunun minliyindən çoxdur. 573 təbii ki 79-dan böy olduğuna görə artıq bu ədəd bundan böyük olacaq. Məsələn, onlar eyni sayıda olsaydı, tutaq ki, hər ikisində 6 rəqəm olsaydı, onda başlayırıq uşaqlar, birinci rəqəmin hansında daha böyük olmasına baxaraq ki, hansında böyükdürsə o ədəd daha çoxdur. Məsələn, bu olsun yenə birinci ədədimiz olduğu kimi, bu isə olsun belə bir ədəd. Əjdədəsimə həddiçisi 6 rəqəmlidir, lakin bunun, yəni ilk, baxın, ilk mərtəbəsində duran rəqəm hansında çoxdusa, o böyəcək. Yəni bu böyül, bunlar ikisi də bərabər olsa, rəqəmləri sayı da bərabər olsa, artıq baxırıq ikinci rəqəmə. Yəni bu şəkildədir uşaqlar. Demək, natural ədədlərin müqəssəsini dedik, oxunuşunu dedik, yuvarlaqlaşdırmanı yəqin ki, bilirsiniz. Yuvarlaqlaşdıranda hansı mərtəbiyə qədər yuvarlaqlaşdırırıqsa, ondan sağındakı ilk rəqəmə baxırıq həmişə. O, əgər 5, 6, 7, 8 və 9 olarsa, həmin rəqəmi bir vahid artırırıq. Məsələn, uşaqlar, buradan e, yüzlüyə qədər bunu yuvarlaqlaşdırsaq, demə, yüzlüyə qədər yuvarlaqlaşdırsaq, bu təqribən nəyə bərabərdir? 6-nı 5-dən böyük olduğuna görə, yəni 5 və 5-dən 9 olanda bu rəqəm yuvarlaqlaşdırdığımız mərtəbə 1 vahid artır olacaq. Deməli 1-in yerinə yazacağıq 2, digər rəqəmlərin yerinə də sıfırlarla əvəz eləyirik, yəni sıfır yazırıq. Aydındırmı? Eyni zamanda məsəl həmin ədədi biz minliyə qədər yuvarlaqlaşdırsaq uşaqlar, 3-dən sonra gələn dərhal rəqəmə baxırıq, 1 artdırmayacağıq bunu çünki 5 və 5-dən böyülər artırır. 0-dan 4-ə qədər olan rəqəmlər artırmır, olduğu kimi saxlayır. Ona görə də olacaq 573.000. Yuvarlaqlaşdırdığımız mərtəbədən sonrakı rəqəmlərin yerinə həmişə cavabda sıfırlar yazırıq. Aydındım? Yuvarlaqlaşdırmada belə getdi. Demə nətur ədədlər həmçinin biz burda mərtəbələri dedik, sinifləri dedi, uşaqlar, bir də var. Məsələn, bu ədəddən Desə ki, neçə minliyi var? Baxın, bu qədər minliyi var bunun. Ədədin burdan bura qədər oxumaqla. Desə ki, minliklər sinifində minliklər sinfini hansı ədədlər təşkil edir? 563. Desə ki, minliklər mərtəbəsi, ə, minli mərtəbəsi 3-dür. Sinif 563. Lasən 5000, min, yəni minli soruşanda isə bunu oxuyacağıq. Bax bu şəkildə 9.286.563 sayda minli var. Məsələn, e, biraz daha kiçik rəqəm də ədəd yazaq bura. E, tutaq ki belə bir ədəddir uşaqlar. Bunun neçə onluğu var? Onluğu var deyirsə, baxın onluqda neçə sıfır var? 1 sıfır. Bax bundan bir rəqəm atırıq. Bunun 563 onluğu var. Aytdım da mən. Yəni belə qısa şəkildə başa saldım sizi. Bunu 10-a bölürük, belə deyək də, tam neçə dəfə düşürsə, o ədəd həmin onun onluğudur. Həmin ədəbdə neçə yüzlük var desə, yüzdə neçə sıfır var? 2 sıfır var. Bundan 2 rəqəm atırıq. Burada 56-sı yüzlük var. Yəni bu şəkildə. Desək ki, bizə yüzlüklər mərtəbəsi, onda 6-nı deyəcəyik. Lakin yüzlüyü deyəndə yüzlüyə qədər olan baştan başlama. Allah nəfər rəqəm varsa hamısını oxuyuru və deyirik ki, 56 yüzlüyü var. Aydındırmı? Bunu da belə dedikdən sonra baxırıq ki, natural ədədlərdə başqa hansı anlayışlarla tanış olacağıq uşaqlar? Bilirik tək ədədlər, cüt ədədlər. Tək ədədlər məlum məsələdir ki, hamı tanıyır. 1 3 5 7 9. Bax bunlar tək ədədlərdir. Eyni zamanda sonu 0 2 4 6 8-lə qurtaran rəqəmlər isə nədir? cüt ədədlərdir. E, gördüyünüz kimi tək ədədlər bir-birindən neçə vahid fərqlənir? 2 vahid. Həmçinin cüt ədədlər də bir-birindən 2 vahid fərqlənir. Məsələn, şərti olaraq e, çox, e, çox rast gəlirik. Deyir ki, tutaq ki, 3 ardıcıl tək ədədin cəmi e, 75-dir. Nə bilim, bu ədədlərin böyüyünü tap, kiçeyini tap. Şagirdlər bəzən çaşdırırlar. Orda kiçik ədədə x verəndə o birsə ədədə x+1 verirlər. O birsinə 3 verirlər ki, tək deyil, müəllim. Lakin tək ədədlər axı bir-birinə 2 vahid fərqlənir. O yzdan birinci x olanda digəri x+2 olur. 3-cü ədəddə isə x+4 olur. Məsələn, bu üç ədədin cəmi 75-dirsə, nə edirik? Biz bunları toplayırıq, uşaqlar. 75-dən demək 6-nı çıxırıq, 2 ilə 4-ün cəmi 6 elədiyinə görə Gəzərək 3x = 69, x = 23. Demək, birinci ədədimiz 23-dür. Ondan sonra digər ikisini də tapa bilərik ki, demə 23-ün üstə 2 gəlir 25, həmçinin 23-ün üstə 4 gəlir 27. Demək, uşaqlar, bu birinci üsuldur. Demə tənlik qurmaqla həll elədik, tapdıq. İkinci üsul, ə, tam isə modeldə onu daha az yaşlı uşaqlar belə deyəndə 11-ci siniflər yox, daha kiçiləri, sinif nümayəndələri, 5-ci siniflər həmçə ikdə siniflər daha yaxşı tanıyır. Yəni 1-ciyə 1 bir kvadrat, digərinə kvadrat + 2, o birisinə kvadrat + 4 verməklə həll edirlər. Bu ikinci usuldur. Bir də əsasən mən daha çox üstünlük verirəm məsələnin qısa, yəni tez həll olunmasına. Ona görə də üçüncü əsas üsulu yadınızda diqqətlə saxlayın uşaqlar. Bunu qapalı suallarda istifadə edə biləcəksiniz ə tənliyi isə açıq sual tipində istifadə edəcəksiniz. 3-cü üsulu diqqətlə yazıbsa saxlayın, xahiş edirəm. Deməli, uşaqlar, üç ardıcıl tək ədədin cəmi 75dirsə, həmişə 75-i bölün 3-ə. Alındığımız, yəni aldığımız ədədi yazaq ortada. Bundan sonrakı tək ədədi və bundan əvvəlki tək ədədi həmin 25-in ətrafına yazaq. 25-dən sonrakı tək ədəd 27-dir, əvvəlki ədəd də 23-dür. Baxın, biz bayaqdan da bu ədədləri almışdıq, yəni tənlik üsulu ilə də. Aydındır? Məsəl bu kimi digər bir məsələdə quraq. Tutarkı deyir ki, üç ardıcıl cüt ədədin cəmi 84 olsun. Üç ardıcıl cüt ədəd deyəndə də birinə x, birinə x+2, birinə x+4 veririk və 84 bərabər olarsa 6 çıxıb bölürük 3-ə, 78 Ədən 6 çıxanda 3-ə bölürük 26. İlk ədədimiz 26, o birsinin 28, o birsinin 30 olduğunu tapdıq. Yenə bu tənliklə olan birinci üsul idi və keçirik digər məntiqi yoluna. Uşaqlar, az öncə dedim 84-dürsə bölürük 3-ə, aldıq nə? 28. 28 yazırıq ortada və bunun sağındakı ilk cüt ədəd 30, solundakı ilk cüt ədəd isə 26-dır. Yəni 28-i ə qonşuların yazırıq hansı içədədin arasında yerləşir ə, cüt ədədin o da 26 ilə 30dur ki həqiqətən bunları da biz tənliq vasitəsilə də eyni ədədləri almışdıq. Aydındır? Bu məsələ tipini yadda saxlayın. Bir də var cüt deməyən məsələ. Bir də görürsüz belə bir sual verirsik. Üç ardıcıl ədədin cəmi tutaq ki 63dur. Ardıcıl deyəndə biri x olur, o birisi x+1, o birisi olar x+2. Demək 63düsən Bu 3-ü çıxırıq 63-dən, eləyir 60, bölürük 3-ə 20. Birinci ədədimiz 20-dir, o birisi 21, o birisi 22. Yenə o birisi usulla eləsək məntiqi yolu ilə 63-ü bölürük 3-ə 21 yazırıq ortada, sağındakı ədəd 22, solundakı ədəd 20. Yəni bax bu bizə vaxt qazandırır ki, daha tez qutaraq. Aydındırmı? belə. Sonra tək ədədlən cüt ədədin uşaqlar daha çox anlayışların içində gəlirsiz. E, belə deyək də tək ədədlən tək ədədin cəmi, nə bilim tək ədədlən cüt ədədin, tək ədədlə cüt ədədin hasili, bax bunların e, siz düstur olaraq əzbərləyib yadınızda da saxlaya bilərsiniz. Həmsinin yerinə misal qoymaqla da. Məsələn tək ilə təkin cəmi cüt tək eləyir, təklə cütün cəmi həmişə tək eləyir, təklə cütün hasili həmişə cüt eləyir. Nə latim məsələcə -məsəl öyrəldim ki, bunun yerinə həmişə nümunələr, yəni misallar qoymaqla daha yaxşı yadda saxlaya bilərsiz. Məsələn, tək deyirsəm, birin ədədimizi götürə bir, o birsinə yazaq 3. Bunların cəmi nə verdi bizə? Cüt. E, tutaq ki, tək ilə cüt deyirsə, birinə 1 bir verək, birinə 2 verək, elə də 3, gördünüz kimi bu tək oldu. Ən zamanda tək cütə vuranda, məsələn, biri vursaq 2-yə, alınar 2, bu da oldu cüt. Həmişə uşaqlar demək cütlən cütün cəmi verir həmişə bizə cütü. Cütlən cütün hasili həmişə bizə verir. Cütün cütlən təkin hasilin biz bayaq dedik ki, cüt verir. Məsələn 2 ilə 4 6 eləyir. 2-ni 4-ə vurduqda 8 eləyir. Həmçinin 4-ü məsələn 5-ə vurduqda 20 eləyir ki, görürsüz ki, bunun da cüt olması görsəndir. Eyni zamanda uşaqlar natural belə bir təkliflər olur ki, natural verir bizə beş təklif deyir biri səhvdir və yaxud doğru olmayanı tapın. Orda yazır ki, natural ədədlərin cəmi natural ədəddir, hasil natural ədəddir. Bunlar hamısı düzdür. Orda iki variant olur, yəni müxtəlif testlərdə birini verir həmin variantlardan. Yadda saxlayın ki, natural ədədlərin fərqi natural ədəd olmaya da bilər. Natural ədəd olmaya da bilər aydın dəmnə uşaqlar misal göstərərək baxın tutaq ki 3 - 5 bizə verir nəyi -2 ni şey bu tam ədəddir uşaqlar tam ədəddir lakin natural deyil eyni zamanda nisbəti bir fərqi bidə nisbəti nisbətən natural olmaya da bilər. Məsələn, elə 3-ü 5-ə götürək. 3-ü 5-ə böləndə gördüyünüz kimi kəsrə də dalın da onluq kəsrə alınır. Bu natural deyil. Natural tam müsbət ədədlərdir. Yəni 1-dən başlayır və tamdır. Hansı ki, burada ə, bizim uşaqlar bəzən çaşdırırlar. Deyirəm, hansı rəqəmin sağında adam deyə bilirsiz sizə, həmin ədəd natural ədəddir. Məsələn, bir adam, üç adam, 7 adam laçim 1.6 adam deyə bilmərik, 5 də 3 adam deyə bilmərik. Yəni sizə daha asan başa düşəsiz deyə belə bir nümunə seçdim. Eyni zamanda biz burada xatırlayacağıq uşaqlar, bölmə əlamətlərini. Bölmə əlamətlərini bilirik ki, daha çox rəqəmli olan ədədlərin qısa bölmə əlamətini yəni bizə öyrədiblər ki, tez vaxt itirmədən onları tapa bilək. Başlayaq. Bütün ədədlər natural ədədlər 1-ə tam bölünür. 1-in qısa yolu yoxdur. 2-yə bölünmə əlamətindən başlayıq uşaqlar. 2-yə bölünmə əlaməti sadədir. 2 cür tərifi var. Əslində eyni şeydir. 1-ci tərifindən ibarətdir ki, bütün cüt ədədlər, yəni 2-yə tam bölünür və yaxud sonu 0, 2, 4, 6, 8 rəqəmləri ilə bitən ədədlər 2-yə tam bölünür. 3-ə bölünmə əlaməti ədədin tərkibində olan rəqəmlərin hamısını topluyuruq. Məsələn, çün belə bir ədəd olsa, biz bunu topluyuruq. Necə elədi? 11 16 tutaqcə bir dənə 2. Bax bunun cəmi 18 eləyir. Bu ədəd 3-ə bölündüyünə görə, deməli bu da 3-ə bölünəcək. Və bunun tərkibindəki bütün rəqəmləri üst-üstə gəlirik. Həm nədir? 3-ə bölünməlidir. 4-ə bölünmə əlaməti ondan ibarətdir ki, son 2 rəqəmi, məsələn, burdakı ədəd 12 olsun taxta həm nədədin əvvəlində yazaq ki, çaşmayaq suğular. Və bu 12 4-ə bölünürsə, bir də bunu bölmə ehtiyacı yoxdur. Artıq biz bilirik ki, bu ədəd 4-ə tam bölünəcək, yəni qalıq qalmır. Nə bilim bu ola bilər 20, 36, hər şeydir. 4-ə bölünən istənilən iki rəqəmli ədəd ola bilər. 5-ə bölünmə əlaməti odur ki, son rəqəmi 0 və ya son rəqəmi 5 olsun. Yəni gəlir, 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 axırda bir 0, gəlir, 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 axırda bir 5 varsa, bədəd də 5-ə tam bölünəcək. 6-ya bölünmə əlaməti ondan ibarətdir ki, uşaqlar, 6 özü 2 və 3-ün, yəni hasilindən ibarət olduğuna görə ədəd həm 3-ə bölünmə şərtini ödəməli, həm də 2-yə bölünmə şərtini. 3-ə bölünmə odur ki, rəqəmləri cəmi çörə bölünsün, 2-yə bölünmə odur ki, son rəqəmi cüt olsun. Demək biz 6-ya bölən zaman nəyə fikir veririk? 1. Sonu cüt olsun. Cüt olsun, 2. Rəqəm cəmi 3-ə bölünsün. E, 8-ə bölünmə son 3 rəqəmidir. Yəni məsəl üçün son 3 rəqəmi 824 olsun, nə bilim 168 olsun və s. Yəni burdakı 3 rəqəm 8-ə bölünsün. Eyni zamanda son 3 rəqəmi 000 olsun. Üşallah bu 4-ə bölünmədə də belə bir şərt var idi. Son iki rəqəmi ya 4-ə bölünməlidir ya da 00 olmalıdır. Bunu unutmuşdum deməli. 9-a bölünmə. 9-a bölünmə də 3 kimidir. Rəqəmləri cəmi 9-a bölünməlidir bu dəfə. 10-a bölünmə son rəqəmi 0 olmalıdır. 12-yə bölünmə əsə rast gələcəksiniz 3-ə və 4-ə bölünmə şərtini ödətməlidir. Yəni rəqəmlərin cəmi 3-ə bölünməlidir, rəqəmin cəmi. Və son iki rəqəmi 4-ə bölünməlidir. Yəni bax burdakı ədəd 4-ə bölünməlidir. 15-ə bölünmə, 3-ə və 5-ə bölünmə şərtini ödənməlidir. Sonra uşaqlar orada var. 18-ə bölünmə. 18 саны iki ədədin hasilidir. 2 və 9-un. Yəni sonu cüt olmalıdır və rəqəm cəmi rəqəm cəmi 9-a bölünməlidir, uşaqlar. Eyni zamanda 25 var. 25 də 4-kimidir. Yəni son iki rəqəmi 25-ə bölünməlidir. Yəni 00 olmalıdır sonu, 25 olmalıdır, 50 olmalıdır və 75 olmalıdır son içi rəqəmi bax bu 4 ədədindən hansısa biri olsa, həmin ədəd demək ki 25-ə tam bölünür. Eyni zamanda natural ədədlər mövzusunda uşağla biz xatırlayacağıq sadə və mürəkkəb ədədləri. Demək, sadə ədədlər sadə və mürəkkəb. Sadə ədədlər bilirsiniz, yalnız 1-ə və özünə bölünür ədədin özünə mürəccəbilsən bölən sayı 2-dən çox olmalıdır. Yəni ədədin özünə də bölünməlidir, 1-ə də bölünməlidir və bunlardan fərqli ixtiyari ən azı 1 ədədə bölünməlidir ki, bu mürəkkəb olsun. Sadə ədədlərə misal göstərə bilərik. 2-ni, 3-ü, 5-i, 7-ni, 11-i, 13-ü, 17-ni və s. Mürəkkəb ədədlər başlayır 4-dən. 4, 6, 8, 9, 10 12, 14, 15, 16 və s. Gördüyünüz kimi buların e, yəni 3 və daha çox böləni var. 4 tutaq cansada dərəb bölünür. 1-ə, 2-yə, 4-ə 3 dənə böləni oldu. 6 ansada dərəb bölünür. 1-ə, 2-yə, 3-ə, 6-ya. Bunun artıq 4 böləni oldu. Yəni əsas odur ki, bölən sayı 2-dən çox olmalıdır. 2 böləndən çox olmalıdır. Sadə ədədlər neçə böləni oldu? 2 dənə. Biri, 1, bir, biri özü. E, sadədədələr 2-dən başlayır, mürəkkəb ədədlər 4-dən başlayır və gedir. E, yeganə cüt ədəd də ki, 2 sadədir. Baxın, qalan sadələr nədir? Tək ədəddir. Demə biz sadə ədədləri axtaranda uşaqlar, 2-dən e, sonra ancaq təklərin içində baxırıq. Cütlü sadə avtomatik olub mürəkkəblərə daxil olur. Bunu da yaddağınızda saxlayın. 1 də nə sadədir, uşaqlar? Nə sadədir? Nə dəd? Mürəkkəb bir nəsənin nə mürəkkəb olduğuna görə e, istənilən bir məsələdə yəni bunu yadınızda saxlamalısınız. Eyni zamanda var e, qarşılıqlı sadə ədədlər, ədədin sadə vuruqlara ayrılması, ədədin neçə sadə böləni var, neçə sadə vuruğu var, ədədin neçə natural böləni var, neçə tam böləni var. Yəni onlar da hamısı bu natural ədədlər müsulun içinə aid olan sual nümunələridir. Ki, biz onları da sizə başa salmalıyıq. Demək uşaqlar, yadda saxlanmaq lazımdır ki, e, sadə vuruqlara necə ayrılır? Məsələn, 120 ədədini biz sadə vuruqlara ayıraq sizin köməyinizlə. 120-ni 3-ə böləndə 60, 2-yə böləndə 30, 2-yə böləndə 15, 3-ə böləndə 5, 5-ə böləndə 1. Baxın uşaqlar, bunun neçə sadə vuruğu var? 5. 5 sadə vuruğu var. 5-in sadə vuruğu var. Neçəsi müxtəlifdir? 1, 2, 3-ü. 3 müxtəlif sadə vuruğu var. Diqqətli oxu xahiş edirəm. 3 müxtəlif sadə vuruğu və ya 3 sadə böləni var. Deməc uşaqlar, sad müxtəlif sadə vuruqla sadə bölən eyni şeydir. Eee, sadə vuruq deyəndə hamısını sayırıq. Müxtəlif sadə vuruq, bu rahatdır tapmaq. Sözün özündə deyir ki, müxtəlif. Yəni sadə vuruqları ayırıb müxtəlifini götürürük. Lakin sadə bölən deyəndə siz bilməlisinizsiz ki, ancaq müxtəlif sadə vuruqları götürmək lazımdır. Bir də var natural bölən uşaqlar. Natural bölən necə tapılır? Natural bölən bu şəkildə tapılır. 120-ni yazırıq. Eee, sadə vuruqların hasil şəklində. İçdən neçə dənədirsə onu qüvvətində yazırıq. 2^3 3 və 5. Demə şu uşaqlar, qüvvətində əgər heç bir ədəd yoxdursa, orada nəzərdə tutulub ki, 1 var. O 1 bura biz əlavə eləyirik. Natural bölən bu şəkildə tapılır. Bax bu qüvvətlərin hər birinin üzərinə 1 bir gəlirik və vururuq bir-birinə. 4 * 2 * 2 və bu deyilir 16. Yəni 120 ədədinin uşaqlar 16 natural böləni var. Məsələn bunu biz daha kiçik ədədlərlə sınayaq ki, rahat olsun. 40. 40-ın sadə bölənləri. Sadə vuruqlar kimi yazsaq, 2, 2, 2 və 5-in üstündə yazacağıq uşaqlar. 40 bərabərdir 2-dən 3 dənədir, 5-dən 1 dənədir. Gördünüzsünüzmü? Bax bu qüvvətlərin üstünə 1 gəlirik və vururuq bir-birinə 8. 8 natural böləni var. Yəni 36-larla qısa olaraq tanış da ola bilərik ki, 46 ədədə bölünür. 1-ə, 2-yə, 4-ə, 5-ə, 8-ə, 10-a, 20-yə və 40-ın özünə. Saysaq, həqiqətən burada 8 ə, natural bölən tapa bilərik. Aydındım? Yəni bu şəkildə hərsinin 36-nı yaza bilərik. 36 uşaqlar 2 üstü 2 vur 3 üstü 2-dir. Hər birini bir vahid artırıb vururuq bir-birinə. Olur 9 baxaq görək hansı ədədlərə bölünür. Yəni 9 dənə bölən tapmalıyıq orada. 36 nəyə bölünür? 1-ə, 2-yə, 3-ə, 4-ə, 6-ya, 9-a, 12-yə, 18-ə və 36-nın özünə. Sayıb uşaqlar, burada da 9 bölənin olduğunu görəcəyik. Bəs əgər soruşsa ki, 40-ın neçə tam böləni var? O zaman aldığımız bu natural ədədlərin, yəni 8 natural böləni var idi axı səctizi vururu 2-yə. Yəni bunun 16 tam böləni var. Niyə? Çünki bu həmin ədədlərin mənfisinə də bölünə bilər. 40 bölünür həmçinin -2-yə, -1-ə, -4-ə və s. və həmçinin 36-nın neçə tam böləni var? O da olacaq 9 * 2, yəni 18. O zaman belə yazırlar uşaqlar onu Z = 2n. Yəni natural bölənlərini tapandan sonra həm də də 2-yə vurmaq lazımdır. Mən sizə burda xatırlatma elədim. Sadə vuruq, müxtəlif sadə vuruq, sadə bölən, natural bölən və həmçinin tam bölən. Tam bölənin də, yəni yadıram ki, göz yaddaşı ilə də yadınızda qalsın ki, bu şəkildə tapılır ədur, uşaqlar. Eyni zamanda biz burada qarşılıqlı sadə ədədləri öyrənəcəyik. Qarşılıqlı sadə ədədlər nədir? Qarşılıqlı sadə ədədlər odur ki, yəni Bu ədədlərin birdən başqa ortaq böləni olmasın. Yəni ikisinin də ola bilər ki, hər birinin sadə vuruğu olsun, amma ortaq olmasın. Məsələn, buna misal göstərə bilərik 40-la tutaq ki, 27-ni. 40-ı sadə vuruqlara ayırmışdıq az öncə. Demək, bu şəkildə yazsaq, uşaqlar, 27-ni sadə vuruqlara ayırırıq. Nə, belə. Gördüyünüz kimi, bunun da özünə məxsus sadə vuruqları var bunun da, amma ortaq yoxdur deyə Həmin ədədlər qarşılıqlı sadədir və qarşılıqlı sadədirlər mötərizə içində yazılır. Ki, yəni 40-la 27 bir-biri ilə qarşılıqlı sadədir. Aydındımı? Eyni zamanda biz keçəcəyik sizlə Əbub və Əkör. Əbub nədir, Əkör nədir, necə tapılır, ümumiyyətlə nə deməkdir, onların mənası nədir? Gəlin onları da sizə izah edək. Yəni qısa olaraq uşaqlar, elə 2 ədəd var ki, rahatdır onların əbubu nə köbün birbaşa tapmaq olur. Elə ədədlər də var ki, onlar çox rəqəmli ola bilər, daha böyük ədədlər ola bilər ki, onu da qısa yolunu e, sizə öyrədəcəyəm indi qəbul olunmuş müəyyən qaydalar əsasında. Əbub necə tapılır? Ümumiyyətlə əbubun gəlinin açılışı ilə tanış olay ən böyük ortaq bölən ən böyük ortaq bölən və burdakı baş hərfləri birləşəndə gördüyünüz kimi abub yaranır. 1-ci burdakı ədədlər, yəni 2 dən də ola bilər, 3 dən də, 4 dən də əsasən daha çox biz istifadə edirik 2 ədədə nəbubun tapılmasından və nadir hallarda 3 ədədə nəbubun tapılmasından daha çox ədədlə nəbubun tapmaq çox elverişli deyil. Ona görə 2 və 3-ün abubu təətirir. Ədədlər sadə vuruqlara ayrılır. Demə, qaydanın birinci punktu bunla ibarətdir ki, ədədlər sadə vuruqlara ayrılır. İkinci, ortaq, yəni hər ikisində olan ortaq sadə vuruqlar işarələnir, uşaqlar. Üçüncü isə ə, demə, işarələnmiş işarələnmiş vuruqların bir sütun üzrə, yəni ədədin birində yalnız bir sütun üzrə hasili tapılır. Demə işarələmiş vuruqların bir sütun üzrə hasili tapılır. Məsələn, sizin iştirakçınızla 2 ədədin əbubu tapaq. Tutaq ki, olsun uşaqlar 60-la 80 -nə ədədlərinə gələn əbubu tapaq. 60 sadə vuruqlara ayır. 2-dən başlayırıq həmişə, çünki bütün ədədlər 1-ə və 10-suzdə bölünür və 1-də deyil. Buna görə 2-dən başlayırıq. Ən kiçik sadə də 2-dir. 2-yə bölünməsə 3-dən başlayacağıq və belə artır-artıra gedəcək. 30 2-yə bölürük 15, 3-ə 5, 5-ə 1. 80-i sadə vuruqlara ayırsaq 2-yə 40, 2-yə 20, 2-yə 10, 2-yə 5, 5-ə 1. Ə, baxın, birinci yəni qaydanı mən yerinə yetirdim ayrılır. Ə e, sadə vuruqlara ayırdım. İkinci, ortaq sadə vuruqlar işarələnir. Yəni hər ikisində olan 2-ni iki belə xaşiyələyirik. 2-ni. Sonra 3 yoxdur deyə qalır. Burda 2 var, bunda yoxdur deyə o qalır. 5 var, işarələyirik. E, İkincinin də yerini itirdi. Üçüncü, işarələnmiş vuruqların bir sütun üzrə hasili tapılır. İşarələnmiş odur ki, yəni yalnız birində. Çünki həmin ədədlər hər ikisində var. Biz bunu buna vurmuruq. Birindəki ancaq şərəlləri bir-birinə vururuq. 2 * 2 * 5. O deyilir 20. Yəni 60-la 80 ədədlərinin hər ikisinin bölündüyü ən böyük ortaq ədəd nəcisdir? 20-dir. Ən böyük ortaq bölən nəcis oldu? 20. Başa düşdünüz? Yəni o nə deməkdir uşaqlar? 60 çox ədədlərə bölünür. Tutaq üçün 60-la gələn 80-in hər ikisinin ortaq bölündə ədədlərə baxaq. 1-ə bölünürlər hər ikisi. 2-yə, 4-ə, 5-ə, 10-a və 20-yə. Baxın, 20-dən sonra ortaq bölənləri yoxdur. Məsələn, bu 30-a bölünür, bu bölünmür. Bu 40-a bölünür, bu bölünmür. Bu 60-a bölünür, bu bölünmür. Bu 80-ə bölünür, bu bölünmür. Yəni onların maksimum bölünə biləcəyi ədəd ən böyüsü nəcisdir? 20-dir. Biz də bunu qısa qaydalarla tapdıq. Aydındı mı? Bu şəkildə. Bir də var uşaqlar. İki ədədin əb-bubunun qısa tapılması, başqa cür iki ədədlərdə. 1. İki ədəd bir-birinə bölünəndə əb-bub necə tapılır? Bir də bu ədədlər qarşılıqlı sadə olanda əb-bub necə tapılır? Gəlin onu da araşdıraq, sonra keçək. Deməli, uşaqlar, tutaq ki, bir ədəd o birsinə bölünür. Məsələn, 40-la 10. Bunlara əb-bub necə tapırıq? Bunlara əbu belə 10dur, kiçiyədir. Dem niyə? Çünki 40 bölünür çox ədədə. 1-ə, 2-yə, 5-ə, 8-ə, 10-a, 20-yə, 40-ın özünə. Düzdür? Həmişə birdə 4 qalmışdı. Bəs 10 hansı ədədlərə bölünür? Bu 40dır, uşaqlar, onda bölünür 1-ə. Yəni də bax bu 1, 2, 5 hər ikisində var və 10. Ən böyükü nə olacaq? 10. Biz belə onu tapdıq. Yəni 40-ın da, 10-un da Hər birinin bölündüyü, ən böyük ortaq ədəd neçə oldu? 10 oldu. Aydındı? E, Ə əla uzun yazma ehtiyacı yoxdur. Görsəsiyəm ki, bir ədəd digərlərlə bölünür. Demək, kiçik ədəd bunlar üçün ƏBOBdur. Aydındı? Bir də var qarşılıqlı sadə ədəd. Qarşılıqlı sadə ədəd məsələn 20 ilə 21. Yadda saxlayın uşaqlar, bayaq demədim. İki ardıcıl ədəd həmişə qarşılıqlı sadədir. Bir də iki ardıcıl tək ədəd, məsələn 25 ilə 27. -di həmişə ardıcıl sadədir. E, ardıcıl tək ədəd qarşılıq sadədir. Bunu da yaddızda yaxşı saxlayın. Uşaqlar, bunların ortaq böləni olmadığına görə burada əbop həmişə nəyə bərabərdir? 1-ə. Yaxşı, yadda saxlayın ki, qarşılıq sadədirlər əbubu 1-ə bərabərdir. İndi keçək əkovun tapılmasına. Uşaqlar, əkov yenə əbop kimi tapılır sadəcə olaraq burada üçüncüsü fərqlidir. Demə, əçobu necə tapırıq? Gəlin onu da yazaq. Əçob özü nədir? Ən kiçik ortaq bölünən. Ən kiçik ortaq bölünən. Başlıq hərflərini götürsək, ə, ç, o, b. Yəni ən kiçik ortaq bölünən necə tapılır? Yenə 1-ci əbobdakı kimi sadə vuruqlara ayrılır hər kədəd sadə vuruqlara ayrılır. İkinci e, ortaq yenə bayaq dediyim kimi ortaq sadə vuruqlar işarələnir. Üçüncü bir ədədin e, digər ədədin işarələnməmiş vuruqlarına vururuq. Məsələn, uşaqlar, az öncə 60-nı 80-i biz sadə vuruqlara ayırmışdıq. Demə, elə eyni ədədlərin üzərində mən misal göstərəcəm. Çünki fərq eləmir. İstənilən iki ədədin üzərinə göstərmək olar. Demə, məsələdə vuruqlara ayırdıq. 1-ci bəndi yerinə yetirdiq. 2-ci bəndi yerinə yetiririk. Ortak məsada vuruqlar işarələndi. Uşaqlar, biz burada 1-ə də yazmışıq. Lakin bu qəbul olunub ki, daha çox böyü ədədi kiçiyin işarələnməmişinə vurmaq elverişlidir. Ona görə də 60-la 80-lə daha böyünü təyin edirik ki, 80-dir. 80-ni götürüb vururuq digərinin işarəsiz vuruğuna. Yəni 3-ə. 80 * 3 eləyirik 240. Zərsəhlərdə sual yarana bilər ki, mən 60-ı vura bilmərəm, eyni şeydir. 60-ı da vura bilərsiz. Bu zaman 60-ı bu birsinin hər iki vuruğuna vururuq, çünki bunlar işarəsizdir. 60 * 2 * 2, gördüyünüz kimi eyni ədəd alındı. Bir ədədi fərqi yoxdur. Mən sizə məsəl görürəm ki, böyük ədədi həmişə götürün, vurun digərinin işarəsiz vuruğuna. Əkördə belə tapıldı. İndi deyə bilərsiniz ki, bəs bunun izahı nədir? Bu nə olan şeydir? uşaqlar ən kiçi ortaq bölünən, yəni həm 60-a, həm 80-ə bölünən ədədlər çərəsində ən kiçiyi 240dır. Nəmrəsiz baxaq. 60-ın bölünənləri necə tapılır? Bölünən uşaqlar, yəni 60-a bölünsün həm lədəd 60 və 60-dan böyük olmalıdır. Ona görə də 60-ın mislərindən başlamaq və birdən başlamaq elverişlidir. Yəni 60 dəfə 1-i 60, 2-yə vururuq 120, 100 80, 240 və bu ardıcıllıqla gedir 360, 420 və s. İndi 80-in lapdə 480-də yazaq. 80-in bölünənləri neçədir uşaqlar? Yenə 80 vur 1 80, 2 misli 160, 3 misli 240, 4 mislin yazaq, 6 mislinə qədər yazaq və s. gedir. Demə gördüyümüz kimi bölünən qolab. Ortaqlar var 240, 480, başqaları 480 və gedəcək birazdan 720 görəcəksiz. Lakin onların içində bizə lazımdır ən kiçiyi. Ən kiçiyi hansıdır? 240. Biz də elə onu tapmışdıq. Aydındır? Yəni bu şəkildə ə, ən kiçiyə ortaq bölən odur ki, həm 60-a, həm 80-ə bölünən ədədlər çərçivəsində ən kiçiyi. O da tapıldı ki, 240-da. Mən onu uşaqlara asan olsun deyə necə tapdırıram? Məsələn, deyirəm sizə ki, 60-la Demə, bizdən tələb olunmur 60-la 80-i əküb tapmaq. Gətirin, vurun həmişə 80-i 2-yə. 160, 60-a bölünmür. Qaydında la 80-i vurun 3-ə. 240, 60-a bölünür. Yəni bax bu kimi prosesi davam elətdirəndə maksimum 4-5 ədədi yoxlamaqla əküb u taht test tapmaq olur. Yəni şifahi yolla, əziz uşaqlar, vaxt qazanmış olursunuz. Ya da ki, elə öz qaydası ilə tapa bilərsiniz. Həmin əbovu tapdığımız kimi burada da 2 ədəddən biri digərinə bölünəndə əkob böy ədəd olur. Bəyəq əbov kiçiyə də bərabər olmuşdu. Əkob böy, çünki bölünən daxil. Məsəl üçün eyni misalı çəkəcəm uşaqlar. Əkob 40-la 10-a bu səfər 40dır. Çünki 40-a bölünən ədədlər başlayır 40-dan. 40, 80, 120 bel belə gedir sonsuz olaraq. 60-a bölünənlər, bağışlayın, 10-a bölünənlər başlayır 10-dan. 10, 20, 30, 40, 50 və gördünüz ki, ortaqı nə sədə? 40-dır. Aydındır? Belə. Bir dəfə qarşılıqlı sadə ədədlər nə köbu? Qarşılıqlı sadə ədədlər bir-birinə bölünmür axı. Məsələn 9-la 10. Ortak heç nələri yoxdur. Ona görə də bunların hər kəsə bölünən ilk ədəd elə başlayır 90-la. 90 nədir? 9-la 10-un hasilidir. Deməli, iki qarşılıqlı sadə ədədin əkobu, əzuşaqlar, onların hasilinə bərabərdir. Siz test toplularında belə bir suallarla qarşılaşacaqsınız ki, iki ədəd, məsələn, a və b ədədi qarşılıqlı sadə ədəd olarsa, tutaq ki, a/b * b/a nəyə bərabərdir? Yadda saxlayın. Qarşılıqlı sadə olarsa a və b deməli a/b 1-ə bərabərdir. a/b isə onların hasilinə, yəni a*b-yə. Yəni a və b nə olanda, şəhər qarşılıqlı sadə olanda. Eyni zamanda a və b ədədlərindən biri bölən, biri bölünən olanda hərmişə yadda saxlayın, a/b bölənə, yəni kiçiyə dədə Əkob bölünəmə. Yəni böyədədə bərabərdir. Məsələn testdə görəcəksiniz, yazacaq ki, A ədədi B-nin böləni olarsa, böləni olarsa bax hansı idi bölən A. Deməli Əbob A olacaq. Əkob isə həmin ədədlərdə, uşaqlar, B olacaq. Yəni bunu da yadınızda saxlayın. Zəhmət olmasa Bu anlaşlarla da sizi tanış elədim. Bir də var, orada 1-2 qısa düsturumuz var. Üşallah onu da elə burdan qısa olaraq qeyd eləyirəm. Siz bunu əzbər yadınızda saxlamaq üçün ya qayda dəftərinə köçürün, ya da elə birbaşa beyninizə elə yazın ki, orada hərt yolunu qalsın. Məsələn, birinci düsturumuz. Əbub AB-ni əkob AB-yə vurmaq üçün heç də ehtiyac yoxdur onların ayrı-ayrı da əbobun tapıb əkobun tapıb bir-birinə vurmağa. Onların elə öz hasilinə bərabərdir. Yəni nəyə? A vur B-yə. İkinci əsas düstur ondan ibarətdir ki, əkob AB bölünsün əbob AB bərabərdir uşaqlar C-yə. C nədir? Ortak olmayan sadə vuruqların hasilidir. Məsələn bax bu ədəddə göstərim. Belə sadə vuruqlara ayırıblar, ortaqları işarələyiblər. Burda C 3 * 2, 2 * 2-nin hasilidir. Yəni dairədə olmayan ədədlərin hasilisidir. Aydındırmı? Siz də məsəl üçün iki ədəd veriləndə onları belə 60-la 80 kimi sadə vuruqlar ayıracaqsınız, işarələyəcəksiz və işarəsizlərin hasilini tapacaqsınız. Üçüncü uşaqlar, ə, demək burdan da tapmaq olar elə onu ki, A * B nəyə bərabərdir? C * A * B. Aydındır? Bak bu akobun bu düsturunu birinci düsturdə qoysam yerinə. Abob vurulsun c vur abob olur c vur abobun kvadratı. Bərabərdir elə nəyə? a vur b-yə. Onda uşaqlar bax bu əsas düsturu da yaddağınızda saxlayın testdə çünki belə bir sual verilir ki, içərdədin hasili var, abobu var, bir ortaq olmayan sadə vuruqların hasilini tap bilin ki, bundan istifadə edəcəksiz. Sonra 4-cü düstur ondan ibarətdir ki, AB = kök altda AB/C-yə. Bir də 5-ci düstur AB = kök altda ABC-yə. Yəni isbat da eləyə bilərik ki, bax burdan AB-nin kvadratını nec necə tapılır uşağlar? AB-nin kvadratı bərabərdir AB hasilı / C-yə. O zaman AB-nin özü necə tapılacaq? Kök altında AB/C. Aydındırmı? Yəni eyni düsturu burada qoyub əçobu da elə tapmaq olar ki, əçob nəyə bərabər olur? Əçob bərabər olur bu c sevur abub. Sevur abub. Abub da budur axı. Kökətdə AB/C-yə. C-ni kökün altına salmaq üçün kvadratə yüksəltdirib salırıq. C-lər ixtisar gedir, qalır CAB. O da rahat olsun deyə birinci AB-ni yazırıq, sonra C-ni. Yəni latın hərfləri ilə bu şəkildə. Hazırladım. Mən sizə deməli natural ədədlər mövzusuna aid olan e, belə də deyə də qısa yarımbaşlıqları əhatə elədim. Eyni zamanda orada var bölən, bölünən, qalıq bölmə. Onlar da sadədir uşaqlar. Yadda saxlayım ki, ümumiyyətcə e, bölən neçədirsə, qalıq ondan həmişə balaca olmalıdır. Yəni kiçik olmalıdır. Qalıq böləmindən nə olmalıdır? Kiçik. Məsələn Əgər ki 7-yə böləndə alınabilən qallıqların cəmini tapın. 7-yə bölürüksə bölən 7-dir. Demək, qalıq 7-dən balaca olmalıdır. 1, 2, 3, 4, 5, 6-ya qədər olan ədədlərin cəmini tapacağıq ki, bu da n vur n+1/2 düsturu ilə hesablanır qısa olaraq. 6 vur 7/2 eləyir 21. Bunu da yadınızda saxlasaz məmnun olaram bir də var bölünəni necə tapırlar? Bölünənə tapmaq üçün natamam qisməti bölənə vurub üzərinə qalığı əlavə etmək lazımdır. Yəni mənə elə gəlir ki, sizi yəni natur ədədlər mövzusu ilə tanış etdim. Orada bir-iki qısa nüanslar var ki, məsələn deyir ki, ədəd 6-ya tam bölünür. Ə, ədəd 6-ya tam bölünür. Ə, yəni onda bu 3-ə bölünərmi? 6-ya bölən ədəd məlumdur ki, üçə də bölünür. Bu rahatdır. Bir də var, deyir ki, 6-ya böləndə, tutaq ki, qalıqda alınıbdı 5. İndi deyir, həmin ədədi 3-ə böləndə qalıqda nətir eləyər? Əziz uşaqlar, bu ədəd 6-ya bölünürsə, 100%-3-ə də bölünür. Əsas onun qalığını həmişə götürüb bölürsüz soruşulan ədədə. Aydındırmı? Yəni 5-i böləcəksiniz 3-ə. Qalıq eləyir 2. Məsələn deyir ki, 15-ə tam bölünmür. 15-ə bölünəndə qalıqda 9 eləyir. Bəs bu ədədi 5-ə bölsək qalıq nə olar? 9-u, yəni qalığı götürün, bölün soruşulan ədədə. Çünki ədəd 15-ə bölünürsə, 5-ə də bölünür. Məsələn çox uşaq onun sifatını bilmək istəyir. Mən də xoşum gəlir elə uşaqlardan ki, yəni bir şey dərk eləyərək öyrənir. Ədəd 6-ya bölünürsə, tutaq ki, a ədədi olsun da işarələmə fərq elmir. A ədədi 6-ya bölünür. Yəni belə yazırlar. E, Tutarsək bir x dəfə düşdü, qalıq da qaldı 5. Düzdürmü? İndi həmin ədədin 3-ə bölünməsindən alınan qalığı soruşur. Yəni bu biz bunu istəyirik bizdən. Gəlin onun yəni sizə isbat eləyək ki, niyə çıx alındı. Bax, burada bölünəni necə taplaraq uşaqlar? A = 6x + 5. Düzdürmü? Yəni A ədədi buna bərabərdir. İndi həm nə dədə 3-ə bölməyimizi istəyir. Gördüyünüz kimi 3-ə böləndə 6x-in içində 3 var da, 2x dəfə. Qalıq qaldı 5. 5-in içində 3 neçə dəfədir? 1 dəfə. Qalıq qaldı 2. Yəni biz gördüyümüz kimi əsas bu 5-dən asılı olduq. 5-i böldük 3-ə. Ona görə də bax bu hissəni demirik. Ancaq biz sizə dedim ki 5-i böl 3-ə. Baxın mən də elə o prosesi yerinə yetirdim. Yəni bu şəkildə Bir də orta uşaqlar, yəqin ki 1-2 izah etmədiyim xırdə anlar olacaq. Uzurucu sayarsınız. Yadıma düşdü ki, belə bir ədədlər də var idi orada, ABC-lər də var idi. Mək gəlin bunlarla da tanış edim sizi. Demək, AB açılışı necə açılır? 10A + B. Çünki bu onluqlar mərtəbəsində durubdu. Məsələn, belə olsa, iki eyni hərf yan-yana Bu 10a + a-dır, bu da elə 11a deməkdir. Ona görə də birbaşa iki eyni hərf olanda 11a yaza bilərsiz. Eyni zamanda abc necə açılır? Bu onluq 10 yüzlük mərtəbəsində durduğuna görə 100a, 10b və 1c, 1 yazılmır. Onda bəs 3 dənə aaa olsa necə olacaq? 111a, çünki 100a, 10a, 1a toplayanda 111a edir. Bütün görə bilərsiz uşaqlar. Bundan başqa belə bir ədədlər yazıla bilərsə ki, a b bərabər və tutaqsa 2a + 5b. Bunu necə həll eləyirik? Tutaq ki, burada deyir ki, a və b-nin ala biləcəyi ən kiçik cəmin tapın, cəminə ala biləcəyi ən kiçik ədədi tapın. Bunu necə açırıq? Az öncə dediyimiz kimi 10a + b 2a + 5b. Yenə a-ları bir, b-ləri bir tərəfə daşsaq 10 - 2a = 5b - b 8a = 4b. Burada ixtisar varsa mütləq ixtisar eləyin. Uşaqlara 2a = b-yə. Burada bəzi daha zəif olan uşaqlar üçün çaşmaması mən deyirəm ki, həmişə olmayanda 1 yazın və a-nı 1-ə bərabərləyin, b-ni 2-yə. Bu ən kiçik qiymətidir. Latin burada desək ki A və B-nin ala biləcəyi bütün rəqəmləri deyim, onda uşaqlar A-ya 1K deyirsiz, B-yə 2K və burada K-ya qiymətlər verirsiz. Deməli bax bu 2 olduğuna görə burdan başlayırıq. K ola bilər 4-ə qədər. Çünki K 5 olsa artıq B 10 olur. Bu da bir rəqəmin yerində durduğuna görə iki rəqəmli ola bilməz. Yəni maksimum 9-a qədər, yəni 0-dan 9-a qədər rəqəmlər ola bilər başlığında hansı hərf varsa, o sıfır ola bilməz. Çünki məsəl 06 ədədi yox daxil. Yəni bu şeyi də diqqətdə saxlasaz, mutlu olaram. Beləz uşaqlar. Uğurlar. İnandıram ki, nə olursa başa düşürsüz. Çox sağ olun diqqətinizə görə.